Tədbirdə rayon icra hakimiyyətini və Azərqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimai nümayəndələri iştirak ediblər. Bildirilib ki, 126 abonent olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 3402 metr müxtəlif diametrli polietilen və ümumi uzunluğu 17796 metr müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Mənzillərə 126 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Hazırda İmişli rayonunun daha 10 kəndində tikinti quraşdırma işləri davam etdirilir. Yaxın günlərdə İkincisi başa çatmış yaşayış məntəqələrinə ardıcıllıqla təbii qazın verilişi təmin ediləcək. Tədbirdə çıxış edən sakinlər yaşayış məntəqəsinə təbii qazın verilməsinə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Kəndə təbii qazın verilməsini bildirən məşəl alovlandırılıb. Daha sonra evlərdə mavi yanacağın verilişinə baxış keçirilib. Gülü Əliquliyeva, Aydın Yəvərzadə, Dünya TV.